Xatırladım ki, əziz izləyicilər, Karvan Ticaret Mərkəzi Təzə Badval 3257 sayılı mağazalardayıq. Burada 3 dənə nömrə var, WhatsApp ilə əlaqə saxlaya bilərsiniz. Hatırladım ki, əziz izləyicilər, bu 3 dənə WhatsApp nömrəsi ilə əlaqə saxlayaraq, yəni siz olan lazım olan məlumatları əldə edə bilərsiniz. WhatsApp-ı var 100% bu 3 dənə nömrə. Ünvandakı Sumqayıt şəhər Karvan Ticaret Mərkəzi Təzə Badval 3257 sayılı mağazalardır. Bu 3 motordur, Koca Sidenik'ləndir, nədir? Range Rover'dir, 550 manatdır. O birisi 2 motor, gedir, flashcard USB. Bu 300 manatadır, belə deyək də, 2 motorlandır, flashcard USB gedir. Bu 400 manatdır, polisin, polis var, miqalqı ilandır, rasiyası adı da var, 450 manatdır. O birisi 500 manatadır, Mercedes'dir, 4 motordur. O birisi de 420 manatadır. Karim var, o 400'ədir sonra, en son yeri. Bu 350'ədir. Ha, bu mavi 350'dir. 350'dir. Bu da ki, Karim Vajin'in Koca Sidenik'in olanı 350 manatadır. Matiklet de ki, 250 manatadır. 250 manatdır, böyle vurursan. İşte... Sonra... Ferrari var. Şeydi, 2 motor vardı, flash kart kurdun adından 200 manata bu birisidir. Bu birisi ama 270 manat. Hə, 200 manat budur, 270. 270 manat budur, ha. Signal da var, sen okuyun. Hatırladım ki, əziz izləyicilər, Karvan Ticaret Mərkəzi Təzə Badval 3257 sayılı mağazalardayıq. Burada 3 dənə nömrə var. WhatsApp